HGL-lərin üçüncü başlığıdır. Ədədin modulu, modul daxil olan ifadələrin çevrilməsi. Başlayaq birinci sualını izah etməyə. Dəyərli şagirdlər, bir nömrəli sual. Modulda 5,4-dən 7,8-i çıxanda 5,4 çıxılsın 7,8. Qalır modulda. 5,4-dən 7,8-i çıxanda mənfi 2,5 qalır. Düzdür. Biz bilirik ki dinləyəcəm. Bu sualın cavabını verək. Aydındır. Yani çox da siz danışmayın da. Mən zaten izah edirəm. Modulda -2,5-dən modulda müsbət çıxıram ki, yəni mənfi çıxmır cavab. 2,5. Aydındır. 2 nömrəli sual oxşarıdır. Getirəm 3 nömrəli suala. Aynen. Siz dersi videoda arada vaxtı gelir. O bu vaxtı bak. Burada Mehmet o rəngləri qələmi götürün var. Baxın, kök altı 3'dən həm qaydanı izah edirəm, həm sualı izah edirəm. Kök altı 3'dən 2'ni çıxanda işarəni mənə de görün. Mənfi mi qalır, müsbət mi qalır? Kök altı 3'dən 1 tam nə qədər çıxır? 1 tam nə qədərdən 2'ni çıxanda cavab mənfi qalır. Deməli, burada işarə mənfidir. Aydındır. Kök altı 3'ün üstüne 2 gələndə isə burada işarə müsbətdir. Mən niyə o işarələri sizə dedim və yazdım? Gəlin göstərimiz. Çünki, indi bax, bu artıq qaydadır və metoddur. Yəni modulun içində bu tipli suallar belə həll edəcəyik. Təkrar edirəm, ilk öncə işarəni təyin elə. Bax, işarəni təyin eləmişəm mənfi, işarəni təyin eləmişəm müsbət. Əgər mənfidirsə, onda bunların yerini dəyiş. 2 çıx kökdə 3 yaz. Yəni yerini dəyiş, bunların yerini dəyiş. Çıxılsın. Müsbətdirsə, heç nə olduğu kimi çıxır. Olduğu kimi çıxır, ancaq modulun qabağında mənfi işarəsi var. Ona görə mötərizənin içində yaz. Modulu 60-ıq atmağına ancaq mötərizənin içində yazacaq. Niyə? Çünki işarə dəyişəcək. 2 çıxılsın kökdə 3, çıxılsın kökdə 3, çıxılsın 2. 2-nin biri müsbətdir, biri mənfidir. İslah gedir. Bax, mənfi kökdə 3, mənfi kökdə 3. Başqa yerdə göstərirəm qayda kimi. Məsələn, mənfi 5 çıxı 7-nin cavabı neçə edir? Mənfi 12. Niyə? Əgər hər ikisi mənfidirsə toplayırsan, qarşısına mənfi işarəsi yazırsan. Hər ikisi mənfi də toplayırsan, yəni kök 3-ün üstünə kök 3 gələndə 2 kökdə 3 eləyir, qabağına mənfi işarəsi yazırsan. Mənfi 2 kökdə 3. Aydındır, yəni Y variantı. Aydın olur. 4 nömrəli sual. Oxşarıdır, amma yazacağım. Çünki ola bilər oxşar da olsa siz yenə sualla sonra yaza bilməzsiniz. 3, bax, 3-dən kökdə 10-u çıxanda kökdə 10'dan 3 tam nə qədər çıxır? 3'dan 3 tam nə qədər çıxarında mənfi qalır. Kök 6, 10, 3 tam nə qədərdir? 3 tam nə qədərdən 3'ü çıxanda müsbət qalır. Sonra. İndi fikir ver. Mənfi yerini dəyiş. Kök, yəni buranın yerini dəyişirəm. Kökdə 10 çıxılsın 3 üstə gəl. Müsbətsə olduğu kimi çıxır. Hə, burada mən mötərizə yazmadım. Niyə? Qabağı müsbətdir. Heç bir işarə dəyişkənliyi baş verməyəcək ona görə. Fikir ver. Kök 6 10, kök 6 10 toplayanda 2 dənə kök 6 10 eləyir. Elə bir kök 6 10 bir dənə armud desən 2 dənə armud toplayan 2 dənə armud verir də. Mənfi 3, mənfi 3. Hər ikisinin qarşısını ikisinin qarşısı mənfidirsə toplayırsan, qarşısına mənfi işarəsi yazırsan. Yəni mənfi 3 ilə mənfi 3-ün cavabı mənfi 6 eləyir. 2 kök 6 10 çıxılsın 6 cavab da olacaq. Alayım. Sonra 5 nömrəli sual. 5 nömrəli sual. Baxırıq 5 nömrəli sual. Modul x bərabərdir mənfi x. Biz bilirik ki, moduldan müsbət çıxır. Amma burada mənfi var. Bu nə vaxt, bunun nə vaxt mənası olar? Nə vaxt mənası olar? Bax. Moduldan bilirik ki,
Mənfi cavab çıxmır da, müsbət cavab çıxır. Ancaq burada mənfi işarəsi var. Bunun nə vaxt mənası olar sual versən? Deyəcəksən ki, müəllim, gələk x-in özü də mənfi olsun ki, bu mənfi mənfiyə dəyişsin, müsbətləşsin və bunun mənası olsun. Yəni bunun həlli olsun. Ona deyirik ki, x nə olmalıdır? X mənfi ədəd olmalıdır. Yəni sıfırdan kiçik olmalıdır. Və x sıfır olsa da olar. Çünki mənfinin sıfırın mənfisi müsbət olmaz. Hə, bir də sıfır da olsa olar. Deməli, ümumi cavab deyəcəm, həm sıfırdan kiçik, həm də sıfıra bərabər. X kiçiyi bərabərdir sıfır. Ya belə cavab olacaq, ya da ki, mənfi sonsuzluqdan sıfıra. Baxın, bu bərabərsizlik yazılışıdır. Bərabərsizlik yazılışı. Bu isə aralıq yazılışıdır. Buna deyirlər, aralıqla göstərilir. Buna deyirlər, bərabərsizliklə göstərilir. Görək, hansı göstərilir cavablar? Aralıqla, bax, C variantı. Başa düşdük. 6 nömrəli sual. Bərabərliyin ödəyən qiymətləri soxucu. Bax, modulda nə çıxır? Müsbət çıxır. Gələ bu x müsbət olsun ki, bu mənası olsun. Müsbət olsun nə deməkdir? B variantı deməkdir. X ancaq müsbət qiymətlər. Yəni x nə olsun? Sıfırdan böyük bərabər olsun. O da sıfırdan müsbət sonsuzluğa. Buyur. Yox, bax. Haydi. Təşəkkür edirəm sual verdiyin üçün. Qoyub yenidən yazım göstərim. Modul x bərabərdir x. Biz buradakı x-ə baxmırıq ki. Buradakı x-in yerinə olsun mənfi də, müsbət də versən problem yoxdur. Sən buradakı x-ə baxırsan, sağdakı x-ə bax, dairəyə alıram. Sən buna bax, bu mənfi çıxa ola bilməz. Bu ancaq müsbət olmalıdır. Bildinmi? Təşəkkür edirəm. Qadan. 7 nömrəli sual. 7 nömrəli sualı yazıram. Bax, moduldan nə çıxır? Müsbət çıxır. Yəni 4,2 vurma işarəsi var. Moduldan müsbət çıxır. 3,2. Mənfi 16'dan müsbət çıxır. 16. 0,7-ni yazıram. Fikir ver. Aşağını da, yuxarını da 100'e vuracağım. Birinci vergülləri itirmək lazımdır. Birinci vergülləri itirmək lazımdır. Niyə 100'e vururam? Bax, bunu 10'a vursam vergül gedir. Bunu da 10'a vursam vergül gedir. Bunu da 10'a vursam vergül gedir. Ama aşağını 10'a vursam, yukarını da 2 tane 10'a vurmak, yani 100'e vurmak demektir. Yani 10'un biri buna, biri buna 100 demektir. Yani yukarını 100'e vurup aşağını 10'a vurabilmezsen. Bunda mecbursan ki yukarını da 100'e vurasan. Aşağını da 100'e vurasan. Düzdür. Yani bu 100 yazmış yani burada. Bunun 10, bu 10 vurum demektir. Bu 10'un birini buna vereceğim. Birini de buna vereceğim. Bu 100'ün de 10 vurum yazıram yine. Bu 10'un birini buna vereceğim. Birini de o birisine veririm. Sual var. Bakın. O birisine aslında vermeye ihtiyacı yoktu. Bu olmasız natural ədəddir. Yani burada ona vurmak ihtiyacı yoktu. 4,2'ni 10'a vuranda oldu 42. 3,2'ni 10'a vuranda oldu 32. Yani virgüller getdi. 16 vurulsun. Heç, istesen heç buradaki 10'u ona verme. İstesen heç buradakini verme. Buradaki heç 10'u verme. Aha, 16 vurulsun. 0,7'ni 10'a vuranda ne oldu? 7. Burada bir tane de 10 kalır. Onu da yaz. Bitti. İndi ixtisar yaparak 32 ile 16 gelir kalır. 2. 42 ile 7 gelir kalır. 6. Yukarıda kaldı 6 vur 2. 12 aşağıda kaldı 10. Cevap 1,2. Başa düştük. 8 de aynı şeydi. 9 numara. Bu da hesaplamaktı. Deməli, baxırıq. Mənfi 4,5 nə edir? Müsbət 4,5 bölünsün. Mənfi 0,9 nə edir? Müsbət 0,9 üstəgəl. Mənfi 3 modulda müsbət 3 vurulsun 2. Uşaqlar və dəyərli şagirdlər. Birinci vurma bölümü olur. Sonra toplama çıxma olur. 4,5-i 0,9-a böləndə gəl mən sizə bu formada da göstərim. Budaqlı bölmə ilə. Böləndə əgər vergüldən sonra eyni sayda rəqəm varsa ata bilərsən. Burada bir dənə rəqəm var, burada bir dənə rəqəm var. Onda vergülləri at keçsin. Oldu 45 bölünsün 9. Bunda cavab eləyir 5. 3-ü də 2-yə vuranda 6 eləyir. Toplayanda 11 eləyir. Aydın olur. 10 nömrəli sual oxşarıdır. Bəli. 11. Yə var. 11 idi, değil mi? Üçüncü başlıkta.
11 numara son. Ali. Görsen ki mexaniki hesabında səhv gedir. Yani neyse gözden kaçırır. 11 numaralı sual. Baxın, kök 6 5 çıxılsın 2 tam onda 5. Sən deyirsən ki, məlim, kök 6 5'den 2 tam nə qədər çıxır? 2 tam nə qədərdən de 2 tam onda 5'e çıxanda mən hardan bilim ki, 2 tam nə qədərin yəni necədir ki, o 2 tam onda 5 mi böyüdü, yoxsa 2 6 5 mi böyüdü? Bunu müqayisə etmək üçün göstərəm. Kök 6 5 ilə 2 tam onda 5'i müqayisə etmək üçün. Köksüz olanı köklüyə gətir. Köksüz olan. Yani 2 tam onda 5'i kökün altına sal. Necə olacak? 2 tam onda 5'in kvadratı. Oldu kökün altında 6 tam %25. Açı, artık açıq aydın görürsən ki 2 tam onda 5 böyüdü nədən? Kök 6 5'den. Deməli kök 6 5 2 tam onda 5'den kiçiydi. Ona bundan bunu çıxana mənfi qalır. Kök 6 5'den 2 tam nə qədər çıxır? 2 tam nə qədərdən 2'nin çıxanda müsbət qalır. Mənfi olan yerdə dəyişirsən, yerini dəyişirsən. Müsbət olansa olduğu kimi qalır. Kök 6 5'in biri müsbətdir, biri mənfidir, gedir. Biri mənfi, biri müsbət getdi. Qaldı 2 tam onda 5'in de 2'nin çıxanda 0,5 qaldı. Cavab variantı A variantı. 11A. 12 nömrəli sual. On iki. Bak şimdi kök altı 11'den 3 tam ne kadar çıkıyor? Ben ne bileyim ki hansı büyüdü. Ona göre ne ineceksen. Kök altı 11'i de 3 tam 15 ile böyle yazırsan. Bak biri köklü biri köksüzdürse müqayisə eləyəndə qayda deyirəm. Köksüzü köklü formaya getir. Kök altı 11. 3 tam 15'in kvadratı neçə eləyəcək? Heç şimdi mesela özünü tapacağım. Tapın da balı neçə eləyəcək? 11 oldu. 11 tam %25. Hayır. İndi hansı böyüdü? Təbii ki 11 tam %25. Deməli 3 tam onda 5 böyüdü. Kiçikdən böyük çıxanda mənfi qalır. Bu da kök 6 11'den 3 tam nə qədər çıxır? 3 tam... Hayır olsun. Siz adamı yarıya gəlirsiniz. 12 tam %25 düzdür. Yo yani değer olsun. Niye neyse yanlış olsun ki? Ayıp değil. Kök 6 11'den 3 tam ne kadar çıkır? 3 tam ne kadardan 3'ü çıkanda mənfi kalır. Müsbət kalır. Neydi? Onu kim dedi şolar? Ben demedim o. Müsbət kalır. Mənfi olanda yerini değişirəm. 3 tam çıkılsın 5'e. Ben de programlar error verir bir saniye. Demek 3 tam onda 5 çıxılsın. Yerini dəyişirəm. Çünkü 6 11 üstüne gəl. Müsbət olduğuna göre olduğu kimi kalır. Bunlar gelir. 3 tam onda 5'den 3'ü çıxanda kalır. 0,5. Aydın oldu. 0 tam onda 5'dir cevabı. Görək hansı variantı? A variantıdır. 13 nömrəli sual. Bu sualları niyə izah edirəm? Çünkü bu suallar önemli suallardır. Başa düşməyin için gələ bir neçə suala baxasın. 4'ten kök 6 17'ni çıxanda. Kök 6 17'den 4 tam ne kadar çıxır? 4'ten 4 tam ne kadar çıxanda mənfi kalır. Kök 6 17'den 4 tam ne kadar çıxır? 5'ten 4 tam ne kadar çıxanda müsbət kalır. Mənfi olanda yerini değişirsen. Müsbət olan olduğu kimi kalır. Kök 6 17'lerin biri müsbətdir, biri mənfidir. İslah gedir. Mənfi 4'ün üstüne 5 gələndə müsbət 1 eləyir. Cavab oldu 1. D variantı. Sonra 14 nömrəli sualda eynisidir. Bunu özünüz yazarsınız. 15 nömrəli suala keçək. On beş nömrəli sual. Baxaq. Bax, sənə şərtlər verib. Şərtlərə çox diqqətlə qulaq as, anladın mı? Bax, sənə x2 sıfır şərti verib. Mod x bərabərdir 3 şərti verib. Mod x bərabərdir 1 şərti verib. Mod z bərabərdir mənfi 3 verib. Yadda saxlayaq ki, x2 sıfır şərti verib. Ha. Buna deyirlər şərt. Yəni bu şərt verib. Ha. Şərt nə deyirsə, modunda onu eləyəcəksən. Ay bəlli, misal üçün deyək də. Bu misala aidiyyatı yoxdur, sadəcə izləyəcəm. Məsələn, mod x bərabər düzdür. Misal üçün, x sıfırdan kiçik şərti demir. Sən burada deyəcəksən ki, müsbət x çıxarım, düzdür. Xeyr, sənə şərt nə deyir?
X sıfırdan kiçik. Yəni nədir? Mənfi. Deməsən mənfi X çıxartmalısın. Şərt nə deyirsə moduldan onu çıxardırsan. Aydındır? İndi keçək sualımızın izahına. İndi keçək bura. X vurulsun Y. X vurulsun Y kvadratı. Bax, bu iki dənə şərt var ya burada. Baxın. Gətirəyim bura. Bura baxın. X kiçikdir 0. Modul X bərabərdir 3. Onu mən yenidən yazıram. X kiçikdir 0. Modul x bərabərdir 3'e. Burada x'in qiyməti nədir? Bu ikisine göre. Mənfi 3'dür. Niye? Çünkü x sıfırdan kiçikdir. Deməli bu modulda x'in yerinde mənfi 3 olub ki, onun modulda müsbət 3 çıxıb. Başa düşürük. X'in yerine yazacağım burada? Mənfi 3. Mənfi 3 vurulsun. Y'in kvadratı. Modul y'in cevabı 1'dirsə, bunun kvadratı yine 11 olacaqdır. Yəni 1'in kvadratı 11'dir. Mənfisinin müsbətinə baxmağa ihtiyac yoxdur. Bu mənfi 3 idi, lan. X mənfi 3 idi. Sonra bu mötərizə yazaq. Modul Z. Z'in qiyməti mənfi 3'dür. Bəs modul Z'in olacaq. Müsbət 3 olacaq. Yəni bunu da yerine 3 yazdım. Başa düşürük. Buradakı ne hesablayıram da? Yəni buranı. Mənfi 3'ü 1'e vuram da mənfi 3. Məxrəzdə 3 dər getdi. Cavab mənfi 1. Başa düşdük. Təşəkkür edirəm. Sonra 16 nömrəli sual. A üstü 6. 2A üstü 4. Sizce A üstü 6'nın cevabı nedir? Müsbət. 2A üstü 4'ün cevabı nedir? Bu da müsbət. Bu da müsbət. Müsbətler toplayan cevabı ne olur? Müsbət. Eğer müsbətsə ne inirsən, modulu atırsan olduğu kimi yazırsın. Başa düşdük. Mən burada bak fikir ver. Burada mənfini çıxaracağım, mərtəzə xaricini. A üstü 6, üstə gəl. 2A üstü 4, üstə gəl 9. Ne etdim? Mənfini qabağa çıxartdım. Mötərizə xaricinə deyək. Modullarda qoyuram. İndi bax. A üstü 6'ın cavabı nədir? Müsbət. Bu da müsbət. Bu da müsbət. Görsən. A üstü 6 müsbət. 2 A üstü 4 müsbət. 9 müsbət. Müsbətlər toplamda müsbət olur. Qabaqda mənfi var. Mənfi orada düzdür. Bunun moduldan çıxardan da nə olur? Modul bu mənfini itirir. Bunun müsbət forması çıxır. Düzdür. Burada çıxılsın da arada çıxılsın. Buradakılar. Yəni bunun müsbət forması. Ya da mənfini yazmayacağım da. Başa düşdün necə? Nə demək istəyirəm? Niyə mötərizə yazdım? Çünki qabaqda mənfi var. Başa düşdün nə demək istəyirəm? Bildik orada necə mənfini itirdim. Necə modul mənfini itirdim. Müsbət çıxdı. Allah olsun. Olsun. Bax indi mötərizəni açıram. A üstü 6. Birinci olduğu kimi qalır. Qırmızılar. Çıxılsın. İndi mötərizəni açıram. İşarələrin hamısı dəyişəcək. Çıxılsın 9. Görsən hamısının işarəsi dəyişdi. Çünki qabaqda mənfi var. İndi deyəcəm, vallahi deyirəm. A üstü 6, A üstü 6. Biri müsbətdir, biri mənfidir, getdi. Müsbətdir, mənfidir, getdi. Müsbət 1, mənfi 9. 1'den 9'a çıxanda mənfi 8 qalır. Başa düşdüyüm. Y variantı. Bu da eynisidir. 18 nömrəli sual. İndi qulağa x ve y her ikisi nədir? Müsbət ədədlərdir. İfadələr hansının modulu ən böyükdür? Ne inirsən? X ve y her ikisi müsbətdirsə, sən səliqəli formada x ve y'e özündən bir dənə rəqəm denə. Görün, ən nəsi denə. Birinə 2 denə, birinə 3 denə. Olar. Sonra gəl variantlarda hamısını yoxla. Məsələn, mənfi, y'e 3. 3 çıxılsın 2. Cavab, ama modul deyir. Ha, deyir hansının modulu ən böyükdür. Bunun cavabı ne deyir? Mənfi 1. Bunun cavabı ne deyir? Mənfi 1. Ama modulun sorusuna göre müsbət 1. Yani A'nın cavabı oldu 1. Keçirəm B'ye. Buraya 2 koyuram, burada 3 koyuram. Oldu mənfi 5, modulu müsbət 5. Buraya 2 koyuram, burada 3 koyuram. Mənfi 1, mənfi deyilir. Müsbət 1. Sonra bu 3 oldu. Mənfi 3 modulu müsbət 3. Bu da 2'nin modulu müsbət 2. En büyüğü soruşur Y variantı. Ha, izmini. B variantı. Sorry. Kaydın mı? Çok da dinlemişsiniz. Karıştıramışsın dinlemişsiniz. Yaxşı. Bu da eyni şey. Yerine rəqəm koyarsan. Gel bir tanesini göstereyim. Sərgəli koymamız. Birine mənfi deyir. Ha, birine mənfi 2 koy. Birine mənfi 3 koy. O formada yaz.
Gel yine göstereyim. Ben kimse karıştırıyorum. Mənfi 3. Modul ne olacak? 3. Mənfi 2, mənfi 3. Bu elir mənfi 5. Qabaqda mənfi deydi. Müsbət 5. Modul yine 5'dir. Bu mənfi 2'dir. Bu da mənfi 3'dür. Qabaqda mənfi var. Ha? Bu mənfi bu mənfiye değerinde müsbət olacak. Yani bu mənfi 2 üstüne gel. 3 müsbət 1. Y mənfi 3'dür. Bu da mənfi 2'dir. Mənfi deyende müsbət olacak. Mənfi 3 üstüne gel 2. Bu mənfi deyende müsbət olur. Mənfi 1, 1. X'deki mənfi 2'dir. Müsbət 2. En büyük variant D variantıdır. İyirmi nömrəli sual. Fikir ver. A sıfırdan kiçiyidir. Bir olarsa bərabərsizlikdən hansı doğrudur deyir ki formada eləyək. Cavab kartını özüm saxladım ki orada görəsiniz. A sıfırdan kiçiyidir. D bərabərsizlikdən hansı doğrudur? Belə eləyə bilərik fikir verir. Bir tane qayda yazıram bura. A üstə gəl B bölünsün tutaq ki 2 düzdür. Bunu belə yaza bilərsən da A bölü 2. B gəl B bölünsün 2 düzdür. İndi yazıram. 3 modulda A bölünsün B. D gəl B bölünsün B. Bərabər nəyə 2? Buradan 3 modulda A bölünsün B üstə gəl. Bir saniye şu an görsem B. Ve gel bir beraberdi 2. İndi 3 modulda A bölünsün B neye beraberdi? 2'den birini çıxıram kalır 1. İndi fikir. Bak. A mənfidir düzdür. A mənfidir şart var. A mənfidir. Gel 3 modula gel bunu bir tane tənasub eləyək. 3 modula neye beraberdi? B'ye. Düzdür. Bu B nedir? Yok ne mənfidir nedir? Yani müsbət yoksa mənfidir. İşaret zaten. Müsbət. A ama mənfidir düzdür. Yani bu niye müsbətdir? Çünkü 3 müsbətdir. 3'ü de modula vuranda cavab müsbət çıxacaq. Aydın məsələdir ki, B ne oldu? Müsbət ədəddir. İstəsən məsələn A'ya rəqəm verə bilərsən özündən. Məsələn A'ya verə bilərsən mənfi 1. Əgər istəyirsənsə. Onda bunun cavabı oldu 3 vurulsun mənfi 1. Bərabərdir B'nin cavabı ne oldu? 3. Demək B'nin cavabı 3'dür. A'nın cavabı mənfi 1'dir. Rəqəm qoymadan da yaza bilərdim. Hani, artık tapmışdım çünkü. B müsbətsə, avtomatik B nədir? Sıfırdan böyüdür. A da sıfırdan kiçiydi. Y variantı görürsünüz. Veya da B 3'dü. A da mənfi 1'di. Burada variantlarda baxanda görürsün ki B nədir? Sıfırdan böyüdü. 3'dü axı. Sıfırdan nədən böyüdü? A'dan böyüdü. Mənfi 1'di. Cevap Y variantı. Aydın olur. Bu sualda bu formada olur. Dinlediğiniz için teşekkürler. Devam edin. Yazar mıydın bir diyorsun? Özünüzü yazarsınız. Özünüzü yazarsınız. 22 nömrəli sual çox rahatdır da. X'in yerine burada koyursan, Y'in yerine koyursan hesablamadı. Ama müsbətlərin götürəsində bilirsən. Çünkü modul da. Burada 24 nömrəli sual. A üstə gəl B'nin cavabı nədir? Mənfi 12. A vur B'nin cavabı nədir? Müsbət 2. İndi bax. Biz, burada modul var. Görsən, modul B'ni görsən. Yadda saxla. Burada bunları sənə şərt kimi verir. Bu şərti sənə bilirsən mi niyə verir? Moduldan çıxardacağın B'nin işarəsini bilmək üçün verir. Şərt nə deyirsə, moduldan həminki işarə ilə çıxardır. Dinləyirik telefonu. A üstə gəl B'nin cavabı mənfi 12'dir. A'nı B'ye vuranda cavab olur 2. Burada A ilə B'ni tapmağa ehtiyac yoxdur. Sadəcə biz işarəni təyin edəcəyik. Yaxşı. İki dənə ədəd çünki toplayanda mənfi eləyir. Vuranda müsbət eləyir. Bak nəyə vuranda müsbət olur fikir verir? İki dənə şərt var. Ya hər ikisi mənfi olmalıdır ki, vuranda müsbət eləsin. Ya da ki, hər ikisi müsbət olmalıdır ki, vuranda müsbət eləsin. Düzdür. Deməli, hər ikisi ya mənfi, ya hər ikisi müsbətdir. Ama toplayanda mənfi eləyib. Deməli, hər ikisi mənfidir. Kulağa saç öyle. Demek A da mənfidir, B de mənfidir. Yani her ikisi mənfidir. Burada modulda bir tane B var.
Bu şərti mən niyə tapdım mənfi olmaqların? Modula görə tapmışam. Bir bölünsün, A çıxılsın. Modul B-dən indi nə çıxardacağam mən? Müsbət B çıxardacağam, yoxsa mənfi B çıxardacağam? Mənfi B çıxardacağam. Dedim axı, şərtdə B nədir? Şərtə görə. Mənfi. Bax, şərt nə deyirsə, moduldan həmin formada çıxar. Şərt demir B mənfidir. Deməli, şərtin mənfi çıxartmazdır. Hə, deyirsən, müəllim, modula necə mənfi çıxır? Modula zaten mənfi çıxmır ki, şərtdə elə dediyinə görə eləyirsən. Şərt nə desə, şərt varsa, şərtin dediyini elə. Şərt yoxdur da, hə, özün bildiyin kimi müsbət çıxar. Aydındır? Yenidən deyirəm. Misalda şərt varsa, şərt nə deyirsə, onu elə. Şərt deyir, mənfi deyir, mənfi çıxartmazsan. Əgər misalda şərt yoxdur da, onda sən necə bilirsən, müsbət elə çıxar. Aydın oldu? Devam edin. Demə nə çıxacaq? Mənfi B. İndi gəl bunu sənə izah eləyim ki, əslində moduldan mənfi çıxmır. Gəl bunu sizə izah edirəm. B-nin özü nədir? Mənfi. Bu qabaqdakı mənfi ona görə var ki, mənfi mənfiyə dəyilsin, müsbət olsun ki, bu mənası olsun. Başa düşdünüz? Yəni mənfini qoymasaydın səhv olacaq. B-nin özü mənfidir. Çaxır. Bildin necə? Cavab. Aha. B-nin özü nədir? Mənfidir. Qabaqdakı mənfi niyə qoymuşam? Mənfi deyəndə nə olacaq? Anlamadım. Göstərim bir dənə misalını. Tutaq ki, B-nin özü mənfi 2-dir. Sən də deyirsən ki, bayaqla sən bunu demək istəyirdin. Kənarda silirəm, göstərəm. Gəl monsterdən detallı izah edin. Siz deyirsiniz ki, müəllim, biz burada, əgər mən bu qaydanı sənə deməsəydim, sən belə yazdın. Modulda B bərabərdir B. Mən sənə deyirəm ki, bu yanlış olmaz. Niyə? B mənfi 2-dir. Tutaq ki, B mənfi 2-dir. Tutaq ki. Bax. B mənfi 2 düzdür. Bax, modulda mənfi 2 bərabər. Demirsən B mənfi 2-dir. Modulda mənfi 2-dən mənfi 2 çıxır cavabı. Xeyr. Qabağına ne mənfini qoyuram? Mənfi deyə bunu müsbətləşdirsin, müsbət 2 çıxsın. Bildik mi? Təşəkkür edirəm dinlədiyiniz üçün. Davam edək. Deməli, indi modul B-dən nə çıxacaq? Mənfi B. Mənfi B kəsr xətti B kvadratı. Bu mötəzə yazıram çünki qabaqda mənfi. İndi fikir ver. Bu mənfiyə dəyəndə nə olur? Deməli 1 bölə üstəgəl B bölünsün B-nin kvadratı. B bölünsün B-nin kvadratda ixtisar gedəcək. Qalacaq 1 bölə üstəgəl burada məxrəzdə bir dənə B qalacaq, yuxarıda 1 qalacaq. Ortaq məxrəz eləyəcəm. Olacaq B üstəgəl A. Düzdür? B üstəgəl A'nın qiyməti nə qədərdir? Mənfi 12. A, B'nin qiyməti nə qədərdir? 2. Deməli, mənfi 12 bölünsün 2 cavab mənfi 6. Başa düşdük. Təşəkkür edirəm. Anlayırız. Sual yoxdur ki. nömrəli sual. Siz neyi bilmək istəyirsinizsə sual verin. Yəni, nə mənada sual verin? Mahiyyətini anlamaq, nəyinsə daha dərindən öyrənmək istəyirsə sual verir, mən daha dərin izah edəcəm sizə. Görür, A 2 ilə 3-ün arasındadır, B isə 6-da 1 ilə 4-də 1-ün arasındadır. Bizə belə bir misal verir və deyir tap. Mən əvvəlcə nəyə tapacağım? A bölünsün B-ni. Bir də burada A bölünsün B var. Hər ikisinin olsun eyni şeydir. Baxın, bunu yerindən köçürürəm. Bir də bunun aşağıdakını köçürürəm. Yəni alt alta köçürürəm formada. Niyə indi sənə izah edəcəm niyəsini? Bu qaydadır uşaqlar. Bu qaydadır. A, əgər mən yuxarıdakını aşağıdakına bölürəmsə, yəni A-nı B-yə bölürəmsə, fikirdir. A bölünsün B, böldüm, işarələri də qoydum, düzdür. Böləndə çarpaz bölürəm. Yəni buradakı ikini, işarə bunu rənglə göstərim sizə. Buradakı ikini yaşıl rənglə yazıram, ikini. Dörddə birə böləsəm çarpaz formada. Ha, çarpaz. O birisini də qara ilə göstərdim. Üçü isə, böləsəm 6-da 1-ə, bu da çarpaz formada. Bölmə çarpaz qaydasında olur. Biz bunu bərabərsizlik dərsini keçəndə mən sizə deyəcəm. Aydındır? Zaten bərabərsizlik keçənlər bilirlər, keçmişəm də vaxtını. Yeni qoşulanlar bilmirlər. Hal-hazırda bu qaydanı bilməyin kifayətdir. Çarpaz bölürəm, aydındır? İkini bölürsən nəyə? Dörddə 1-ə. Kənarda böləyik. İki bölünsün, dörddə bir. Böləndə tərsinə vururam. 1-də 4-ə, 2-də 4-ə vuranda 8 eləyir. İndi isə 3-ü 6-da 1-ə bölürəm. 3 bölünsün 6-da 1.
3 vurulsun, bir de 6 tersine vuram elir 18. Deməli 8'den hara kadar 18'e. Başa düştük. Yazdım, yer istedirəm. İzah eləməsin demiştim. İndi fikir ver. Cevap ne oldu? 8 ile 18 arası. Yani A bölünsün B'nin cevabı 8 ile 18 arasında yerleşir. Bakın. 8 ile 18 arasında ədəddən 7'ini çıxanda mənfi mi kalır, müsbət mi kalır? Deyəcəksən ki, müsbət kalır. 5 ədədindən 8 ile 18 arasında ədədi çıxsan ne kalacak? Mənfi kalacak. Sual yoxdur ki. Təşəkkür edirəm. İndi isə bu işarələri buradan silirik. Sonra devam edirik. Aha, mağarada. Bunlar da ağarda artık. Videoda var zaten, orada göreceksin. Geri verip bakabilirsin bir de. İndi yazıram demeli. Burada müsbət kalır, burada da mənfi kalır. Müsbət olan da olduğu kimi. Arada plus işarəsi koyuram. Bunun yeri değişmelidir. Bunun yeri değişmelidir. Ne vaxt mən bunu mötəzədə yazardım? Sabahda mənfi olsaydı. Okuyan gənclərə eşq olsun. A bölünsün B, çıxılsın 7. Üstə gəl, A bölünsün B, çıxılsın 5. Mötəzəyə ehtiyac yok, zaten müsbət idi. Deməli, A bölünsün B'nin üstüne A bölünsün B gəlində nə olur? 2 dənə A bölünsün. Elə bil ki, X'in üstüne X yazın, 2 dənə X. 2 vurulsun A bölünsün B, mənfi 7, mənfi 5. Hər ikisi mənfi isə topluyursan, qarşısına mənfi işarəsi qoyursan, 2 AB bölün, 2 dənə AB, 2 dənə 2 vurulsun A bölü B, çıxılsın 12 cavabıdır. Hansı var yaxşı, devam edelim. Diqqətlə qulaq asın, 26-nı, 27-ni özünüz yazacaqsınız. Yirmi altı nömrəli sual. Bax. X üstü ilk yarı cevabı 5. Modulun üstüne modul gelmesin. Cevabı elib 0. Bu necə ola bilər? Moduldan çıxan cevap ne olur? Bak tefe bir moduldu. Burada içinde nesil ifade var. Üstüne gel. Burada da bir tane modul var. İçinde bir tane ifade var. Cevabı elib 0. Ben bilirim ki moduldan çıxan cevap müsbət. Moduldan çıxan cevap müsbət. İki tane müsbətin cevabı necə 0 ola bilər? Deməli, hər ikisi 0 olmalıdır ki, hər ikisinin cavabı 0 olmalıdır ki, mən toplayayım cavab 0 eləsin. Başqa halda heç vaxt mümkün deyil. Hə, bax, nə vaxt 2 dənə ədədin cəmi 0 eləyir? Ya biri mənfi, biri müsbət olsun ki, islah kəsin cavabı 0 qalsın. Ya da ki, 0-dan sonra 0 gələrsən 0 eləyir. Başqa hal mövcud deyil. Aydındır? Təşəkkür edirəm. İndi bildinizmi niyə elə yazdım? Bax, deməli, bunun cavabı olmalıdır 0. Bunun cavabı olmalıdır 0. Necə dedim? Fısır mı dedim? Elə şey eləməyin. Bax Lövfiyə. Deməli x çıxılsın a üstə gəl 3 bərabərdir 0. Y üstə gəl b çıxılsın 13 bərabərdir 0. X üstə gəl y-nin cavabı da 5'dir bilirsən. Sual var mı? Təşəkkür edirəm. İndi baxın necə eləyəcək. Bunu bir neçə yolla həll eləmək olar. İstəyirsən bir yolla deyim, fənliklər sistemi kimi. Yəni alt-alta yazmaqla. Baxın, o formada yazar. X çıxılsın A. Üstə gəl 3. Bərabərdir 0. Bunu yazdım. İndi bunu yazıram altına. Y üstə gəl B. Çıxılsın 13. Bərabərdir 0. Və yaxud da ki, uşaqlar, bunu tənləşdər sistemindən bəlkə də qarışdırarsan. Daha da rahat bir yol deyək. Bunların hər ikisinin cavabı 0 deyil. Onunla hər ikisi bir-birinə bərabərdir. Yəni, X çıx A üstə gəl 3 nəyə bərabərdir? Y üstə gəl B çıxılsın 13. Gəl yazaq X çıx A üstə gəl 3 bərabərdir Y üstə gəl B çıxılsın 13-ə. İndi fikir ver. Diqqət edirsən nəyin şərtə? Şərtdə nəyi verir? X üstə gəl Y bərabərdir 5-ə. Sən bərabərliyi qoy. Necə deyirəm ki, ədədləri yığdıq bir tərəfə, hərfləri yığdıq bir tərəfə, düzdür? Fikir ver. Sən gəl X ilə Y-i yığ bir tərəfə. X ilə Y-i yığ bir tərəfə. Orada çıxılsın olacaq. Yok, tənləşdirmə sistemi daha rahat çünkü. Tənləşdirmə sistemi yazdım. Hesablaşmayayım. Ben şu kadar tənləşdirmə sistemini izah edirdim. Dedim bu sefer başka yolu deyim. Ama başka yolu daha da uzun olar. Yeniden yazar. Demek ki x çıxılsın a. Üstə gəl 3 nəyə bərabərdir? 0'a. Y üstə gəl b çıxılsın 13. Bu nəyə bərabərdir? 0'a. Düzdür. Niye tənləşdirmə sistemini yazdım? Çünkü yani bunun verdiği şərti
sadə formada göstərmək. Aydın söz yetişdirir. Devam edelim. İndi mən nə edirəm ki, x plus y alım. Tərəf tərəfə toplayacağım ki, x üstə gəl y alım. Tərəf tərəfə toplayacağım. X'in üstüne götürürüm. X plus y. Sonra. Bax, mənfi a üstüne gəl bir. Mənfi a üstüne gəl bir. Müsbət 3'ün üstüne mənfi 13'ü gələndə mənfi 10 eləyəcək. 0 artı toplayan cavab eləyəcək 0. X üstüne gəl y'in cavabı nədir? 5. Bir başa yerine 5'i yazdım. Niye tənliklər istemediğimi bildiniz? Yani o 5'i orada rahat şekilde göstermeyeyim. Çıxılsın A. Arxasının olduğu için yazıram. Çıxılsın A. Üstüne gel B. Mənfi 10'u kesildirəm sağ tarafı. Olur beraberdir müsbət 10'a. İndi bak. Mənfi A üstüne gel B olduğu kimi kalır yerinde. 5'i kesildirəm sağ tarafı. 10'dan 5'ini çıxıram kalır 5. Məndən nəyi soruşur? A çıxılsın B'ni. Burada ama mənfi A üstüne gel B'dir. Mən neyinirəm? Buradan mənfini çıxardıram qabağa. Mürtəzə xaricinə. Olur A çıxılsın B. Bərabərdir 5'e. Onda A çıxılsın B nədir? Mənfi 5'e bərabər. Başa düşdük. Bu şəkildə. O birisini de yazar. Yazar. Sipariş, zakaz geldi ki yazmanın. 27 nömrəli sual. Bizden neye soruşturdun onu da sildim. Bir saniye. Şimdi indi. Demek bunlar sıfır olmalıdır ki bunların cəmi sıfır olsun. Düzdür. Yazıram alta alta bu şekilde. Tənliklər sistemi formasında yazıram değil mi? Yazdık mı? İndi x çıx y2 beraber 5 yazıyor. Şərtə bak. Demek ben çıxmalıyım. X çıxılsın y2. Mənfa çıxılsın de. Onda mənfa jobun qabağında çıxılsın olacak be. Müsbət 7'den mənfi 13 çıxanda müsbət 7 çıxılsın mənfi 13. Sıfırdan sıfır çıxana sıfır. X çıx y'nin cevabı 5'dir. Bunu birbaşa 5 yazacağım. 5 çıxılsın A, çıxılsın B. Müsbət 7. Bu da plus olur da burada bilirsiniz. Üstə gəl olur, 20 olur. Üstə gəl 20 bərabərdir sıfır. Mənfi A çıx B. Müsbət 5, müsbət 20. Üstə gəl 25 bərabərdir sıfır. Mənfi A, mənfi B yerində qaldı. Müsbət 25'i göndərirəm. Sağ tərəfi olur mənfi 25. Sağ tərəfi bütün mənfiyə vururam. Her şeyi mənfiyə vururam. Bak, mənfiyə vuranda müsbət B. Mənfiyə vuranda müsbət B. Mənfiyə vuranda 25. A plus B 25. Sənə de A plus B'ye soruşur. 25. Başa düşdü. Və yaxud da bunu belə eləyə bilərsən. Burada mənfini qabağa çıxar. A plus B bərabərdir mənfi 25. İndi hər tərəfi mənfiyə vur. A plus B bərabərdir 25. Belə də yaza bilərdim mi? Bəli. Aydın oldu. Şəkildə.